Cəbhədən son xəbər və şad xəbərlər. Dəyərli izləyicilər, videonu sona qədər izləyin. Videonun komment hissəsində Yaşasın qəhrəman ordumuz, Qarabağ Azərbaycandır yazın. Ordumuz bu gecə ağır zərbə endirdi. Ermənistandan etiraf. Azərbaycan ordusunun cəbhənin cənub istiqamətində erməni hərbi birləşmələrinə ağır zərbələr endirməsini Ermənistan Müdafiə Nazirliyi etiraf edib. Axaraz xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatda Qubadlı rayonunun Xanlıq kəndi istiqamətində ağır döyüşlər getdiyi bildirilib. Faktik olaraq bu bizim üçün həll edici andır. Mən xalqımızı bu ağır sınağın öhdəsindən birlikdə gəlməyə çağırıram deyə Nazirliyin sözçüsü bildirib. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi bu gecə cəbhənin Ağdərə, Ağdam, Füzuli, Hadrut, Cəbrayıl və Qubadlı Zəncilan istiqamətlərində müqavimət göstərməyə cəhd edən düşmənə ağır zərbələr endirildiyini açıqlayıb. Cəbhənin müxtəlif istiqamətlərində düşmənin canlı qüvvəsi 2 ədəd T-72 tankı, 4 ədəd BM-21, Qrad Yars, 1 ədəd D-30 haubitsa topu və 5 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Azərbaycan ordusunun endirdiyi artilleriya zərbələri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 1-ci moto atıcı alayının, 1-ci moto atıcı taborunun şəxsi heyəti və döyüş texnikası tamamilə sıradan çıxarılıb. Alay komandirinin müavini Hovik Melkumyan, digər vəzifəli şəxs Qor Mirzoyan, həmçinin alayın müdafiə zolağında mövqə tutan xüsusi təyinatlı bölmənin komandiri Kapitan Vahab Asetriyan da zərərsizləşdirilib. Azərbaycan ordusunun həyata keçirdiyi tədbirlər nəticəsində 2-ci moto atıcı alay müdafiə sayəsində düşmənin bir bölməsi döyüş mövqelərini tərk edərək geri çəkilib. 5-ci moto atıcı alayın müdafiə sayəsində düşmən bölmələrinin şəxsi heyəti arasında çoxlu sayda ölən və yaralanan var. Yaralılar arasında bölük komandiri Norik Ağakelyanın da olduğu bildirilir. 18-ci moto atıcı diviziyasının müdafiə zolağında yerləşdirilən muzullardan ibarət legion dəstəsi və ehtiyatdan çağırılmış hərbi vəzifəlilər döyüşlərdə iştirak etməkdən imtina edib. Füzuli rayonu istiqamətində əks hücuma keçən düşmən bölmələrindən birinin 30 nəfər şəxsi heyəti Azərbaycan ordusunun atəş nəticəsində darmadağın edilib. 246-cı alayın müdafiə sayəsində alay komandiri Polkovnik Tatul Qazaryan, alay komandirinin müavini Armen Ohanyan və 3-cü taborun komandiri də xüsusi tədbirlər nəticəsində zərərsizləşdirilib. Dəyərli izləyicilər, videonun maksimum şəkildə bəyənin, paylaşın. Fikirlərinizi yazın, sizin fikirləriniz bizim üçün çox önəmlidir. Qələbə qəhrəman Azərbaycan ordusu iladır. Yaşasın qəhrəman ordumuz.